Qarabağ münaqişəsi səbəbindən təhlükəsizliyi sahəsində 2020-ci ildə yaranmış mürəkkəb çağırışları anlayıram. Qafqaz İnfo Xəbər və ik bunu ABŞ prezidenti Joe Biden Nikol Paşinyana parlament seçkilərinin nəticələri və yeni hökumət qurması münasibəti ilə ünvanladığı məktubunda deyib. Abş-Atətin Minsk Qrupunun həmsədirlərinin himayəsi altında tərəflərə danışıqlarda kömək göstərməklə bağlı üzərinə götürdüyü öhdəliklərə sadiqdir, deyə Çobayden qeyd edib. O vurğulayıb ki, Abş-Evmasstan və Azərbaycan mümkün olan ən tez bir zamanda substantiiv danışıqlara başlamağa çağırdı. Ümid edirik ki, bu istiqamətdə Gürcistanın da dəstəyi ilə nail olduğumuz əlləş gələcək regional əməkdaşlıq üçün əsas olacaq, deyə Bayden əlavə edib.